2021-ci ilin 1 fevral günü gördüyünüz bu küçədə cinayət baş verib. Bura Sumqayıt şəhəridir və hadisədən bir gün sonra Sumqayıt şəhər prokurorluğunda bu hadisə üzrə cinayət işi açılıb və iş Sumqayıt şəhər prokurorluğunun böyük müstəntiqi Natiq Məmmədova həvalə olunub. Cinayət işinin başlanmasına səbəb isə Sumqayıt şəhər sakini 1950-ci il təvəllüdlü Səfərov Qurban Qasımoğlunun baltanın küt tərəfi ilə başından aldığı zərbələr nəticəsində ağır xəsarətlər alması olub. Bu cinayət işinin gedişatını və cinayətkarın aşkar edilməsi prosesini anbaan sizə anladacaq. Qurban Səfərov təqaüdçüdür. Kiçik oğlu uşaq bağçalarının birində gecə qarolçusu işləyir. Qurban da hərdən ona kömək eləyir. Ailəsi ilə birlikdə sıradan bir həyat sürür. Qonşularının dediyinə görə, Qurban onlarla normal münasibətdə olur. Nə çox yaxınlıq edib, nə də uzaq dayanır. Onun haqqında oğlu Anarın dedikləri isə diqqəti daha çox cəlb edib. Sən demə Qurban Səfərovun psixoloji problemləri var. Anar deyib ki, bilmirəm bunu kim edə bilər. Hər dəfə düşünürəm ki, səhvən vurublar atamı. Heç kimlə işi olmayan fağır bir adamdır. Bəzən qardaşımın yerinə gecə bağçanın qaravulunu çəkib, başını qatır. Öz də uzun zamandır xəstədir atam. Paranoid, şəxsiyyət pozuntusundan əziyyət çəkir. Gah görürsən ki, normal insandır, gah da heç tanımaq olmur onu. Bir də gördün, aylarla elə yaşayırıq ki, elə bil heç xəstəliyi yoxdur. Amma bir günün içində hər şey alt-üst olur. Biruzə verir əziyyət çəkdiyini. Onu nəyin üstündə vura bilərlər axı? Bu suala cavab tapa bilmirəm. Doğrudan da qəribə və müəmmalı vəziyyətdir. Psixi pozğunluqdan əziyyət çəkən, bəzən nə etdiyini, nə danışdığını belə anlamayan birini öldürməyə cəhd etmək, kimə və nəyə lazımdır? Burada bir məqam var. Qurbanı vuran şəxs onun paranoid xəstəsi olduğunu ya bilir, ya da bilmir. Əgər bunu bilərək edibsə, deməli qurbanın özünü müdafiə edə bilməyəcəyindən də əmin olub. Ya da qurbanın xəstəliyindən xəbərsiz olub. Ümumiyyətlə, belə xəstələr haqqında peşəkar mütəxəssis rəyini eşitmək yaxşı olar. Paranoid şəxsiyyət pozuntusu xəstəliklərin beynəlxalq təsnifatında da qeyd olunub və bu xəstəlikdən əziyyət çəkən insanla orada da qeyd olunur ki, daha çox bu uşaq və yeniyetməlik dönəmindən başlayaraq özünü biroza verir və zaman keçdikcə bu xəstəlik dərinləşir, şəxsin ətrafından münasibətinə, özü ilə münasibətə daim mənfi təsir göstərir. Çünki bunların əziyyət çəkdiyi ən böyük narahatlıqlardan biri güvənsizlikdir. Bunlar kimsəyə güvənmirlər, inanmırlar və daim onlara kiminsə tərəfindən xəyanət ediləcəyini düşünürlər. Bu dost ola bilər, yaxın ətraf ola bilər, ailə qurursa həyat yoldaşı ola bilər. Yəni bunlar daim güvənsizlik şəraitində yaşayırlar. Bu da şübhəsiz ki, onların həyat keyfiyyətinin aşağı düşməsinə, tənhalığa qapılmasına, cəmiyyətdə insanlarla az ünsiyyət qorumasına və eyni zamanda biz görürük ki, bu insanlar yalnız öz doğruları ilə yaşayırlar. Və biz nə müşahidə edirik? Bu cür xəstəlikdən əziyyət çəkən insanlar çox vaxtı xəstəlikdən əziyyət çəkdiyini düşünmürlər və fikirləşirlər ki, düşüncələri doğrudur. Heç kimə güvənmək olmaz, heç kimə inanmaq olmaz. Hətta həyat yoldaşına, qardaşa, bacıya, onlar daim bu güvənsizlik şəraitində olduqlarına görə əhval ruhiyyələri daha çox negativ olur və bunların bir qismi biz görürük ki, zaman keçdikcə zərərli vərdişlərdən asılı da ola bilirlər və nəticədə zərərli vərdiş bunların xəstəliyini daha da dərinləşdirir və çox zaman biz görürük ki, bu xəstəlikdən əziyyət çəkən insanlar, bir qismi bunlar həyatlarını intiharla başa vururlar. Çünki xəstəliklə bacarmırlar və sonda da bəzən görürük ki,
özünə qəsd edirlər və yaxud kiminsə həyatı üçün təhlükə yarada bilirlər. Bu daha çox yaxın ətrafına münasibətdə, doğmalarla münasibətdə biz görürük ki, bu güvənsizlik sonda qarşı tərəfin həyatını itirməsinə də gətirib çıxara bilir. Və ümumiyyətlə səbəbləri ilə də bağlı burada düzlük genetik faktorda qeyd edilir. Burada daha çox qeyd olunur ki, deyək ki, nəsildə şizofreniyadan və digər xəstəliklərdən əziyyət çəkən insanlar varsa, ola bilər ki, şəxs paranoyadan, bu şəxsiyyət bozuntusundan əziyyət çəksin. Bütün hallarda, bayaq da qeyd elədim, bu tip insanlar çox vaxt mütəxəssis dəstəyi almırlar. Burada həm psixiatr, həm psixoloq dəstəyi lazımdır, almırlar. Ona görə də yaxın ətraf çalışmalıdır ki, bunlar o psixoloji dəstəyi alsınlar. Əksi təqdirdə biz görürük ki, əgər bu insanlar ailə qururlarsa, ailədə daim problem yaşayırlar. Əgər işləyirlər, çalışırlarsa, davamlı çalışa bilmirlər. Çünki çalışdıqları kollektivdə problemi yaşayırlar, şəxslər arası münasibətlərdə problem ortaya çıxır. Xəstə bir insanı öldürməyə niyə cəhd ediblər? Bunun səbəbi nə ola bilərdi? Bu suallara cavab tapmaq üçün mütləq şəkildə onun yaxın ətrafını dindirmək lazım idi. Müstəntiq isə onun qohumlarından başqa həm də qonşularını eşitmək istəyirdi. Bu qonşulardan biri də Elçin Rəcəblidir. Qonşusunu ağır xəsarət almış vəziyyətdə həyətə girdiyini görən ilk şəxs o olub. Elçin deyib ki, 8 ildir ailəmlə birlikdə 18-ci mikrorayonda yaşayıram. Qurban kişini də elə o vaxtdan tanıyıram. Aramız yaxşı olub həmişə. Düzdür, arada bir görürsən ki, elə bil özündə deyil, nə etdiyini bilmir. Amma söz-söhbətimiz olmayıb heç vaxt. Qonşular arasında xırda problemlər yaranır bəzən. Amma deyim ki, davadalaş düşüb, yox, elə bir şey olmayıb. Bütün bunlar öz yerində. Lakin Elçin qurbanın başına gələnləri görməsə də, onu həyətdə görən ilk qonşu olub. Onun bu haqqı danışması çox vacibdir. Bu haqqda danışan Elçin deyib ki, fevralın biri idi. Ailəmlə evə qayıdırdıq. Maşından düşüb qurban kişini gördüm. Yanında da bir cavan oğlan vardı. O oğlanı tanımadım. Qurban kişi ilə hal-əhval tutdum. Əlimi qoydum kürəyinə ki, nə var, nə yox. Gördüm, əlim yaş oldu. Baxdım ki, qandı. Soruşdum, bu nədir? Dedi ki, kimsə məni arxadan başımdan ağır bir şeylə vurub qaçdı. Görə bilmədim. Oğlu anara zəng vurdum, açmadı telefonu. Qalxdım evlərinə, xəbər verdim ona. O da tez düşüb atasını öz maşınında həkimə apardı. Dedim, mən də gəlim. Cavab verdi ki, yox, lazım deyil. Sağ ol. Qurban Səfərovu kim bu? O cinayətkarla nəyi bölə bilməyib? İstintaq doğru yola kimin və nəyin sayəsində çıxacaq? Bütün bunları yaxın zamanda öyrənəcəksiniz. Sumqayıt Prokurorluğunun İstintaq Əməliyyat Qrupu bir neçə istiqamətdə araşdırma aparırdı. Bəlkə Qurban Səfərovu kimsə səhvən vurub. Bəlkə də Qurban özü də bilmədən kiminsə bostanına daş atıb və buna görə də onu cəzalandırıblar. Hər halda bu cinayətin bütün detalları xırdalıqlarına qədər araşdırılmalı idi. Heç kim dayanıb durduğu yerdə başından balta ilə, çəkiclə, yaxud da almaturla zərbə almır. Qurban deyib ki, hər şey birdən-birə oldu. Uşağın yerinə qaravul çəkmişdim. Qayıdırdım evə. Heç hiss eləmədim ki, arxadan gələn var. Bir də gözümü açdım ki, huşumu itirmişəm.
İndi ayılıram. Başımda da dəhşətli ağrı var. Qanaxmasını bilmirdim onda. Namərd arxadan vurub qaçıb. Gördüm bir cavan oğlan başımın üstündədir. Elə məni məhəlləyə də o aparıb. Sağ olsun. Onun dedikləri yoxlanıldıqdan sonra həmin o cavan oğlan da dindirilir. O da vuranın kim olduğunu görmüyor. Lakin istintaqı düşündürən sual çox sadə idi. Qurban Səfərovu kim və nəyin üstündə vurur? Bizi isə başqa bir sual düşündürür. Yəni həqiqətən mi yaşlı, xəstə kişi yanlışlığın qurban olub? Hüquqşünasların təcrübəsində belə hallara çox mu rast gəlinir görəsən? Cinayət qanunvericiliyində təqsirin iki forması fərqləndirilir. Qəsdən törədilən əməl və ehtiyatsızlıqdan törədilən əməl. Təbii ki, qəsdən törədilən cinayətlər daha ağır nəticələrə səbəb olur və eyni zamanda onların ictimai təhlükəlilik dərəcəsi də daha ağırdır. Amma ehtiyatsızlıqdan cinayət törədilməsində isə burada şəxsin əslində kiminsə həyatdan məhrum etmək, kiminsə sağlamlığına zərər vurmaq niyyəti olmur. O sadəcə belə deyək, cinayətkarcasına özünə güvənmə və yaxud da səhlənkar davranış nəticəsində kimisə həyatdan məhrum edə bilər və yaxud da kimisə sağlamlığına zərər vura bilər. Bu halları təbii ki, qanunvericilik fərqləndirir və məhkəmələr də şəxsin əməlinə hüquqi qiymət verərkən bu məqamlara diqqət yetirirlər, təqsirin qəsd yoxsa ehtiyatsızlıq formasında olması məsələsini aydınlaşdırırlar. Misal üçün, burada bəzi maddələrdən sizə nümunələr gətirərək, verilən yekunda, verilən cəzaların həddində də siz bunu açıq-aşkar görə bilərsiniz. Belə ki, qəsdən adam öldürmə cinayətinə görə 9 ildən 14 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulduğu halda, qəsdən deyil, ehtiyatsızlıqdan adam öldürən şəxslərə isə 3 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Göründüyü kimi, burada hətta qəsdən adam öldürmə cinayətinin ən aşağı həddi belə ehtiyatsızlıqdan adam öldürmə cinayətindən 3 dəfə çox ağır cəza nəzərdə tutulmuşdur. Qəsdən sağlamlığa yüngül zərər vurma əməlinə görə 1 ilədək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulduğu halda, siz ehtiyatsızlıqdan kiminsə sağlamlığına yüngül zərər vurarsınızsa, bu halda hətta cinayət məsuliyyəti belə yaranmır. Sizə törətmiş əməlin əlamətlərinə uyğun olaraq inzibati qaydada məsuliyyət tədbirləri tətbiq olunacaqdır. Göründüyü kimi, burada bəzi cinayət əməllərində hətta cəzanın ağırlıq dərəcəsi 3 dəfəyə qədər fərq verə bilir. Odur ki, yəni bu cür əməlləri törədəndə törətmiş şəxslər öz əməllərində olan xüsusiyyətləri nəzərə alınmaqla məhkəmədən daha yüngül cəza tətbiq edilməsini tələb edə bilərlər. Bu cinayətin açılmasında bir qonşunun yaxud da bir tanışın ifadəsi kifayət etməzdi. Digərlər də danışmalı idi. Qurban kişini yaxşı tanıyanlardan biri də onunla 17 il qonşuluq edən Əli Səlimovdu. O qurbanı digər qonşulara nisbətən daha əvvəldən tanıyıb. Və deyilənlərə görə bir zamanlar möhkəm dost olublar, aralarından heç su da keçməyib. Bəlkə Əli Səlimov qonşusu qurban haqqında digərlərinin bilmədiyi bir həqiqəti bilir. Əli deyib ki, qurbanla illərin qonşusu yox. Yaxşı kişidir, sakit adamdır. Hərdən hisslənmək olur, amma çox tez də yumuşalır. Bizim ailələrimiz illərlə dostluq edib. Belə çıxır ki, indi belə bir dostluq yoxdur. Əgər yoxdursa, səbəbi nədir? Uzun illərin dostluqları boş-boşuna bitmir axı. Bəzən həmin dostluqlar çox ağır düşmənçiliyə çevrilir. Bəs Əli bu haqda nə deyir? Əli bunları da əlavə edib ki, qurbanın bizimlə də arada söz-söhbəti düşürdü. Amma ən çox 1-2 gün küslü qalırdıq, barışırdıq sonra. Xırda-para şeylər üstündə bir-birimizdən inciyirdik. Kənarda kiminləsə davası düşdüyünü nə görmüşəm, nə də eşitmişəm. Bunu kimin edə biləcəyi haqqında da heç bir fikrim yoxdur. Yəni iş çıxılmaza girəcək, heç bir ipucu, hətta xırda bir detal da tapılmayacaq ki,
bu işin gedişatına təkan versin? Müstəntiq təbii ki, bundan razılaşa bilməzdi. O, Qurban Səfərovun xəstəliyinin bütün nüanslarını öyrənməyə qərar verir. Bir çox hüquq mühafizə orqanının əməkdaşı kimi o özü də insan psixologiyasının bilicilərindən sayılırdı. Lakin bu cür xəstələrin fikirlərində və davranışlarındakı ani dəyişiklikləri bilmək üçün mütəxəssis rəyinə ehtiyac duyulurdu. Bu haqda psixoloqun dedikləri isə çox maraqlıdır. Bu şəxsiyyət pozuntusundan əziyyət çəkən insanlar bəli, kiməsə xəsarət yetirə bilərlər, kimisə təhqir edə bilirlər, kimisə izləyə bilirlər, güdə bilirlər və bəzən olur ki, onlar öz hərəkət və davranışlarına görə cavabdehlik daşımırlar. Çünki onlar bunu normal qəbul edirlər, doğru qəbul edirlər və fikirləşirlər ki, bunun müqabilində etdiklər də doğru əməllərdir. Yəni bunlar, yenə də qeyd edirəm, etdikləri hərəkət və davranışlarının çox vaxt fərqində olmurlar. Və məhz bu səbəbə görə də biz görürük ki, bəzən onlar hansısa bir cinayət əməlini törədirlər. Və bunu da bəzən törədəndən sonra da bunu doğru etdiklərini düşünürlər. Onlar fikirləşmirlər, yanlış edirlər. Onlar düşünürlər ki, bu doğrudur. Və daha çox biz görürük ki, bundan əziyyət çəkən insanlar, qeyd etdiyim kimi, ailə problemlərində daha çox sorumluluq yaşayırlar, daha çox problem yaşayırlar. Qarşı tərəfə daim olan güvənsizlik, evə gələndə bəzən görürük ki, nə bilim, divan altına baxa bilər, nə bilim, ayna bəndə çıxa bilər. Daim düşünürlər ki, kimsə ona xəyanət edir, kimsə onun, belə deyək, arxasından iş çevirir. Kimsə onun haqqında danışır və zaman-zaman bu tip insanlar kiməsə də fokuslana bilərlər. Yəni, bugün deyək ki, o fokuslandı həyat yoldaşına, sabah hansısa bir dostuna, bir gün başqa birisinə. Yəni, həyatları bütövlükdə bu cür paranoid düşüncələrlə müşayiət olunur. Öz həyatını puç edən, buna son qoymağı düşünməyənlər də var. Lakin doğru yola qayıtmaq istəyənlər, xüsusilə də istəklərinə nail olanlar da yox deyil. Bugün onlardan birinin həyat hekayəsini eşidəcəksiniz. Onun etirafı şok edicidir. Araşdırmalar nəticəsində məlum olub ki, Qurban Səfərovla qonşusu arasında bir neçə il bundan əvvəl mübahisə yaranıb. Qonşular arasında baş vermiş yüzlərlə anlaşılmazlıqlardan biri kimi, həmin hadisə də zaman keçdikcə unudulub. Müstəntiq həmin mübahisənin kimisə öldürmək üçün tutarlı bir səbəb olmadığını yaxşı anlasa da, hər bir detalı xüsusi incəliklərinə qədər öyrənmək istəyirdi. Əlinin ailəsi məhəllədə dükan işlədir. Günlərin birində Qurbanın oğlu Anar şəxsi maşınını qonşularının dükanının qarşısında saxlayır. Buna görə də Əli onunla və atası Qurbanla mübahisə edir. Dükanın qarşısını bağlayırsınız, maşını bir də burada saxlamayın, deyir. Bundan sonra onların arasında mübahisə düşüb. Lakin davadalaş, münaqişə olmayıb. Bu cinayətə sövq edəcəyi səbəb deyil. Heç deyil. Bu dəfə Əli biraz sərt danışır. Sözə də belə başlayır. Elə şey soruşursunuz ki, heç bilmirəm nə deyim. Mənim çoxdan yadımdan çıxıb həmin söhbət. Bu olub təxminən 4-5 il əvvəl. Maşını burada saxlamayın, dükanın qabağını bağlamayın demişəm. Heç düzəməlli xatırlamıram da. Ondan sonra aramızda biraz soyuqluq yarandı. El gözünə elə-belə salamlaşdıq bir müddət. Hətta mən Qurbanı oğlumun toyuna da çağırmadım. O da bir də incidi məndən. Amma başqa bir şey olmuyor. Belə xırda bir mübahisə düşdü araya və salam. Adam heç ona mübahisə deyə bilmir. Sən vurmadın, mən yıxılmadım. Burada deyiblər.
İstintak əməliyyat qrupunun üzvləri bir məsələdə tam olaraq həmfikir idi. Bu cinayəti törədən uzaq biri deyil, yaxında olan şəxslərdən birinin işidir bu. Çünki Qurban Səfərovun həyatı hərdən qaravulunu çəkdiyi bağçadan və yaşadığı həyətdən demək olar ki, kənara çıxmırdı. O tənha yaşayan varlı təqaüdçüdə deyildi ki, kimsə onun malına göz diksin. Qonşular yenidən sorğuya alınır və Elçin Rəcəbli bu dəfə maraqlı bir məqama toxunur. Elə şeylər var ki, adam rahat şəkildə danışa bilmir. Bir neçə vaxt ki, qurbanla əlinin arasında soyuq müharibə gedir. Düzdür, əl qol atmayıblar, dava salmayıblar. Amma doyunca təhqir ediblər bir-birlərini. Bax elə səbəbi deməyə də dili gəlmir adamın. Arada qeyrət namus məsələsi var. Özdə elə formalıdır ki, dəqiq heç kim heç nə bilmir. Bilmirik, doğrudur ya uydurma. Qurban əlinin həyat yoldaşı Dilarə haqqında ağzına gələni danışır. Özdə harda gəldi, kimə gəldi? Əli onunla bərk münaqişə edir, amma o qədər. Ondan o yana keçməymiş. Burada məsələ biraz qəlizləşir. Çünki kiçik mübahisələr, hətta davadalaşlar başqa, belə ciddi söhbətlər başqadır. Bu haqda mütləq olaraq əlinin həyat yoldaşı Dilarə Səlimova danışmalı idi. Söhbət onun adına ləkə gətirən dedikodudan yaranmışdı axı. Dilarə deyib ki, Əli ilə evləndiyimiz gündən güzaranım olmayıb. Dəhşətli dərəcədə qısqancılamdı. Heç nəyin üstündə, kimə gəldi, bildi, bilmədi, qısqandığına görə illərlə zülm çəkmişəm ondan. O qədər döyüb ki məni. Uşaqlarına qarşı da kobud olub. Maddi tərəfdən yaxşı baxıb bizə. Amma mənəvi tərəfdən həmişə əzib. Axır 4-5 ildə vurmur məni. Amma təhqirlər, mübahisələr bitmir ki, bitmir. Həmişə elə bilib ki, mənim qonşumuz qurbanla keçmişdə aramızda nəsə olub. Vallah olmuyor. Hardan uydurub bilmirəm. Bir gün gəlib dedi ki, qurban tindəki ayaqqabı ustasına sənin haqqında ağzına gələni deyib. Məcbur elədim oğlum Bəhlulla gedib o adamdan soruşdular məsələni. O da deyib ki, qurban elə söz danışmıyor. Sadəcə onu deyib ki, Əli məni oğlunun toyuna çağırmadı. Ona görə də incimişəm onunla. Dükanın qabağında maşın saxladığına görə Anarla sözümüz düşüb. Hətta Anar tərbiyəsizlik edib, pis danışıb bizlə. Amma axşam atası qurban gəlib, onun yerinə üzr istəyib bizdən. Bütün bunlar cinayəti törətmək üçün səbəbdir, özü də tutarlı səbəb. Lakin ortada hələ ki, heç bir dəlil sübut yoxdur. Ona görə də müstəntiq tələsmirdi. Hətta qurbanın oğlu Anar da bu işdə Əli Səlimovun əlinin ola biləcəyini təkzib edirdi. Onun dediyinə görə, əlinin bu işi həyata keçirməsinə mani ola biləcək çox sadə bir səbəb var. Anar deyib ki, aramız bu maşın söhbətindən sonra soyudu. Maşını dükanın qabağında saxladım. Dilarə çıxıb arxa buferə vurdu ki, indi Bəhlul mal gətirəcək. Mən də hirsləndim ki, maşını niyə əzirsən? Əslində əzilmədi maşın. Adamın başının üstündə Allah var. Bu tərəfdən də Əli çıxdı. Cumdu üstümə ki, sən kimsən belə danışırsan, nə bilim nə. Mən də dözə bilmədim. İtələdim bunu. Dilarə girdi araya, ayırdı bizi. Düzü atamın Dilarə haqqında bir adama bir söz dediyi yadıma gəlmir. Olsa deyərdim. Ümumiyyətlə, mən inanmıram Əli bunu eləsin. Həm aradan çox vaxt keçib, həm də qorxağın biridir. Qorxaq adamların elə qorxularından törətdiyi ağır cinayətlər müstəntiqə yaxşı tanışdı. Lakin nə qədər qəribə səslənsə də, hələ ki ortada bir şey yox idi. Yəni, bu işin arxasında Əli Səlimovun dayandığını sübut edəcək heç bir dəlil tapılmamışdı. Sözsüz ki, istintaq cinayətkarı tapıb etiraf etdirməyə çalışacaqdı. Bu ilk dəfə üstü açılacaq cinayət işi deyildi. Lakin
bir qədər gözləmək lazımdır. Biz isə daha artıq gözləməyək. Ömrünün etirafını edəcək şəxsi dinləyək. Salam, mənim adım Anardır. 39 yaşım var. Ya mən belə deyərdim ki, istifadədən qabaq mən normal həyat tərzi yaşayırdım. Yəni istifadəyə gələndən sonra ümumiyyətlə mən musiqiçi olmuşam. Yəni efirlərdə də dəfələrlə olmuşam. El şənliklərində də olmuşam. Yəni mən istifadəyə necə başlamağımdan danışmaq istəyirəm ki, normal həyatımda mənim hər şey yaxşı gedib. O ki, başladım mən rozu period yaşamağa, normal həyat tərzim var idi, normal qazancım var idi. Belə deyim ki, o həmin pul qazandığım vaxtlarda mənim yadıma gəlir ki, əslində, mən belə deyərdim ki, mən asılığımı dərk eləmirdim ki, mən asılı bir xəstəlikdən əziyyət çəkirəm. Amma illər keçdikcə, həqiqətən mən quruşandım narkotika. Başladım narkotik istifadə eləməyə. Evdə başladılar bilməyə, yavaş-yavaş mən bu xəstəlikdən əziyyət çəkirdim. Amma özüm bilmədən də, yəni bilmirdim ki, mən asılı biriyəm. Yəni, belə deyərdim ki, problemlər yaşayırdım, evdə bütün günü söhbət. Tokumda yenə də o daxilimdəki boşluq ki var idi, o məni narahat edirdi. Mən hissələndə də, sevinəndə də daxilimdəki o boşluğu doldurmaq üçün mən gedirdim narkotik istifadə edirdim. Ki mənim hər günüm yaxşı keçsin. Mən elə bilirdim ki, mənim həyatımda hər şey yaxşı gedir. Həqiqətən istifadə edirdim. Görürdüm ki, o daxilimdə olan boşluğu mən doldururdum. Ailəliyəm, iki evladım var. Yaxşı məclislərə gedirdim, yaxşı pullar qazanırdım. Elə bir vaxt gəldi ki, deməli, bu istifadə məni elə bir vəziyyətə gətirdi, çıxartdı ki, mən başladım yavaş-yavaş çətinliklərlə üzləşməyə. Mən elə fikirləşirdim ki, həmişə mənim üçün yaxşı olacaq, hər günüm belə keçəcək. Amma həqiqətən gün keçdikcə, illər keçdikcə, həqiqətən gördüm ki, yox, elə də öyrdə. Yəni, çətindir mənim üçün. Mən belə deyim də, mən asılığımı dərk eləməmişdən qabaq, yəni mən asılığımı dərk eləmirdim. Mən bilmirdim ki, mən bu xəstəlikdən əziyyət çəkirəm. Əlbəttə, mənim pulum vardı, yaxşı pul qazanırdım. O pulun bahasına mən başladım narkotik istifadə eləməyə. İstifadəmdən deyim ki, 15 ilə yaxındır mənim istifadəm var. Yəni, mən pulu qazandığıca, mən elə bilirdim ki, yəni, hər dəfə yaxşı olacaq da mənim üçün də. Amma həqiqətən də gördüm ki, neysə mənə çətinlik yaradır da, problem yaradır. Mən üz tutdum müalicələrə, başladım mən müalicələr eləməyə, dəfələrlə mən müalicələrdə olmuşam, detokslarda olmuşam. Amma itokunda çıxırdım, görürdüm ki, elə deyil də, yəni alınmır, məndə heç cür alınmır, mümkün deyil. Yenə də qayıdırdım istifadə eləməyə. Hər dəfəsində mən müalicələrdən çıxırdım, özüm-özümdə deyirdim ki, mən dayandıracağım, daha mən bunu eləməyəcəm. Olurdu ki, 5 gün, 10 gün, 15 gün, 1 həftə dayanırdım. Amma yenidən başlayırdım mən yenə də istifadəyə. Mən elə bilirdim ki, mən bunu tərk edə biləcəm də, mən bunun öhdəsindən gələ biləcəm, bazaracam mən bunu. Amma həqiqətən də mən bilmirdim ki, problem mənim bədənimdədir, problem mənim başımdadır.
Mən dəfələrlə müalicədən çıxırdım, elə bilirdim ki, mən bunu da yandıra biləcəm də. Amma elə dördü də, çünki mənim ayağımın gedməyə səbəbkarı narkotik oldu. Çünki, belə deyim də, yəni, mən bilmirdim də, yəni problem mənim bu başımdadır. Yəni, məndə bədənimdə demək olar ki, yeri qalmamışdı, başlamışdım mən ayağımdan istifadə eləməyə. Yəni, elə bir vəziyyətə gəldi, çıxdı ki, mənim ayağım. Yəni, aslığım mənə alladırdı da, mənə alladırdı ki, heç olmayacaq, narahat olma günən, hər şey yaxşıdır. Çünki mənə dəfələrlə evdən deyirdilər ki, problem yaradacaq da sənin üçün bu ayağım. Amma elə bir vaxt gəldi, çıxdı ki, mən huşumu itirdim. Mənə gətirdilər, gəldilər, bayını səymə ayılandan sonra həqiqətən gördüm ki, ayağımı itirmişəm. Ayağımı itirəndən sonra da mən yenidən... Ayağımı itirəndən sonra elə oldu ki, ailəm də hətta, yəni ucu fikirləşirdilər ki, ayaq gedib, daha bir də qayıtmaz istifadəyə. Mən də, belə deyim ki, özümə güvənirdim, öz güvən yaranmışdı ki, mən ucu da ayağımı da itirmişəm, daha çıxıb istifadə eləmərəm. Amma ayılandan sonra ki, o balinsadan çıxandan sonra yenə də mən başladım istifadəyə. Dayanmadan istifadə eləyirdim. Axır bir gün elə bir qənaətə gəldim ki, mən problem mənim özümdədir də, çünki mən günahlandırırdım. Dəfələrlə olurdu ki, mən kimlərisə günahlandırırdım və yaxud ailəmi günahlandırırdım və ya dostlarımı günahlandırırdım ki, mənə narkotik verdilər, mən istifadə elədim, gəldim bu vəziyyətə çıxdım. Əslində elə bir şey yox idi. Problem, günah mənim özümdə idi. Ondan sonra mən belə bir qənaətə gəldim ki, mən reabilitasiyaya gedməliyəm, mən sağalmalıyam. Çünki mənim başqa çıxış yolum yoxdur. Dəfələrlə mən olurdum da, maçdağda olurdum, detokslarda olurdum, çıxırdım, yenidən qayıdırdım mən istifadəyə, məndə nədənsə alınmırdı. Reabilitasiyaya mən gələndən sonra dərk elədim ki, həqiqətən də mən aslı biriyəm, aslı bir xəstəyəm, aslıqdan əziyyət çəkirəm. Belə deyim, mən reabilitasiyaya gəlməmişdən qabaq, mənim yadıma gəlir ki, yəni mən ailəmi çox incinirdim, əziyyət verirdim. Özümlə bərabər mənim də ailəm əziyyət çəkirdi. Çünki bir evdə narkomanın olmağı böyük bir faciə deməkdir də. Əslində, o əziyyətlərdən sonra mənim o ayağım gedəndən sonra, bununla bərabər mənim ailəm ki, ailəm də mənim dağıldı narkotika görə. Yəni, ailəm də məndən uzaqlaşdı. Yəni, mən o patribilənin vaxtı, istifadə vaxtı, yəni, nələri ki qazanmışdım, nələri ki əldə eləmişdim, hamısı mənim əlimdən getdi. Axırda belə oldu ki, mən yəni, təkliyə qapandım. Yəni, mən tənha yaşadım. Yəni, o böhranlar ki, var idi ki, hansı ki o mənə ki narkotik, o fəsadlar vurmuşdu, o böhranlar ki yaşadırdı, o böhranlar mənə gətirdi sağalmağa. Əslində, mən belə deyərdim ki, mənim hastalığım mənim uşaqlıqdan formalaşıb. Mən bilmirdim sadəcə olaraq. Yəni, elə bir yaş vaxtına gəldim, çatdım ki, o başladı bir uza verməyə. Mən belə deyərdim ki, o ki, günahlandırırdım, mən kimlərisə günahlandırırdım ki, məsələn, belə deyim ki, hansısa bir ünvanda yaşayıram, çıxdım, gəldim bir hansısa bir ünvana, əgər birdən oradan bu ünvana gəlməsəydim, mən narkoman olmazdım, istifadəçisi olmazdım. Belə deyim ki, bəzən olur ki, yəni görürük də, hansısa bir ailədə narkoman olur, o qədər bezir o ailə ki, o qədər əziyyət çəkir ki, hətta belə bir qənaətə gəlir ki, o ailə ki, narkotikla tutulur, gedir həbsxanaya, ailə belə qənaətə gəlir ki, oğlum
cəzasını çəkəcək, çıxacaq, istifadə eləməyəcək. Əslində, elə bir şey yoxdur. Və mən o problemləri yaşayandan sonra, əziyyətləri çəkəndən sonra gördüm ki, mənim həyatımda həqiqətən də heç nə düz gedmir. Ondan sonra mən üst tutdum reabilitasiyaya. Mən reabilitasiyaya gəldim. Gələndən sonra baxırdım da, görürdüm ki, çıxış yolu axtarırdım. Görürdüm ki, məndə heç nə həyatımda düz gedməyib, mən heç nə düz eləməmişəm. Əslində, həqiqətən mən sağalmağa can atırdım, sağalmaq istəyirdim. Prosto mən yol tapmırdım, yolunu tapmırdım, sağalmaq yolunu tapmırdım. Reabilitasiyaya gələndən sonra, mən aslılığımı tanıyandan sonra, tanış olandan sonra bildim ki, həqiqətən mən aslı bir xəstə olmuşam, aslı bir xəstəlikdən əziyyət çəkmişəm. Bugünkü gündə Allaha şükürlər olsun. Yəni, məndə hər şey normaldır, hər şey yaxşı gedir, qaydasında gedir. Mən bilirəm ki, bugünkü gündə mən hansı bir xəstəlikdən əziyyət çəkirəm. Narkotik mənə elə bir vəziyyətə qoymuşdu ki, mən ayağımın kəsilməyindən də xəbərim olmadı. Yəni, heç bir qərar verə də bilmədim. Mən belə deyərdim ki, özünüzü qoruyun. Bu etirafı dinlədikdən sonra insan övladının qarşısını ala biləcəyi hər hansı bir qara qüvvənin olduğuna inanmır adam. Hər şey bizim öz əlimizdədir. Haqqında söhbət açdığımız müəmmalı olan cinayət hadisəsinin nə ilə bitəcəyini isə növbəti buraxılışımızda öyrənəcəksiniz. Bütün dəlil-sübutları və şahid ifadələri ilə bir yerdə. Heç bir detalı nəzərdən qaçırmadan. Gələn həftə görüşəcəyik və unutmayın, cinayət hökmən cəzalanır. Mən də böyüyəndə anam kimi həkim olacam. Aferin Hüseyin. İndi isə Nigar gəlsin. Atam deyir ki, hər bir peşə, sənət, hörmətə layiqdir. Hər üçün öz çətinliyi var. Atam öz işini çox sevir. Buna görə də mən atamdan həmişə küsmüşəm. Aydındır, gəlirəm. Çünki onun işi elədir ki, İşləndir. Biz onu çox az görürük. Adicə şam yeməyinə hazırlaşdığımız vaxt belə, hər şey yarımçıq qala bilər. Cənab müstəntiq, mərhum odlu silahla qətlə yetirdi. Əl barmaq izlərini götürəndə kapilarlara diqqət yetirin. Elnur, DNT analizi üçün siqaret kötüyünü qablaşdırarsınız. Baxın, görün, bu markadan yenə də var burada, yoxsa yoxsa... Mən doymacam, balar! Mən onu görməliyəm! Mən anasıyam! Mən anasıyam! Onu öldürüblər! Yalvarıram sizə, öldürənləri tapın! Tapın onun qatilini, tapın! Yalvarıram sizə, can balar! Mən atam üçün darıxıram. Onu qucaqlamaq istəyirəm. İstəyirəm ki, o mənim həmişə yanımda olsun, amma o işdə olur. Cənab prokuror, cinayətkarı müəyyən etmək üçün bütün istintaq fərziyyələri ətrafında iş gedir.
Kamera görüntüləri və ekspertiza nəticələri çıxan kimi mənə gətirin. Hər bir detalı tək-tək incələməliyik, yaxşı? Sinif yoldaşlarım deyir ki, onlar dərslərini dəfələrlə atalarının qarşısında təşrarlayır. Amma mən anamın qarşısında təşrarlayıram. Bəzən hətta da elə olur ki, günlərlə mən onu görmürəm. Çünki o gedəndə də, gələndə də mən yatmış oluram. Atam özü də həmişə nəsə təşrarlamaqla məşğuldur. Elə bir dərs oxuyur. Atam məşhur adam olmasa da, hərdən televizorda danışır və ona verən sualları cavablayır. Hal-hazırda istintak tədbirləri davam etdirilir. İctimaiyyətə geniş məlumat mütləq veriləcək. Yaxşı ki, atamı arada televizordan görürəm. Hərdən mənə ilə gəlir ki, atam başqa adamları məndən çox istəyir. Sabah sabahlar bunu giyineceğim. Vəkilin yanında dediği bu sözü etiraf kimi başa düşə bilərəm. Mən öldürmüşüm. Cənab prokuroru məruzə edirəm ki, cinayətin üstü istizlərlə açıldı. Şəxsin cinayəti törətdiyinə dəlalət edən sübutları tək-tək məhkəməyə təqdim edirəm, möhtərəm hakim. Məhkəmə qərarı aldı. Təqsirləndən şəxs barəsində 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilsin. Çox sağ ol, bala. Oğlumun qanını yerdə qoymadınız. Çox sağ ol. Borcumuzdan. Mən atamdan həmişə küsürdüm. Amma indi atamın nə işlə məşğul olduğunu öyrənmişəm. Atam prokurorluğun müstəntiqidir. Bu gün burada bütün sinif yoldaşlarımın həm anası, həm də atası iştirak edir. Mənim isə təkcə anam gəlib. Ancaq mən buna görə atamdan küsməyəcəm. Çünki mən artıq uşaq deyiləm. Çünki atamı az görsəm də, atam mənə az vaxt ayırsa da, mənimlə az oynasa da, onun məni nə qədər çox istədiyini bilirəm. Onun işi cəmiyyətimiz və dövlətimiz üçün önəmlidir. Atam pis adamlarla mübarizə aparır ki, onlar cəzalansın. Biz də təhlükəsiz yaşaya bilək. Və buna görə də mən atama çox sağ ol demək istəyirəm. Ata, mən səni çox istəyirəm.